Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Demək, Xırdalan kuruğundan, yəni Respublikaya yolun üstündən, Binəqədiyə sentralına gedən yolun üstündən marşruttan 200 metr məsafədə 6 sotun içində şəxsi inşa olunmuş bir 5 otaqlı bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah olmayanlara ev qismət eləsin. Buyurun, baxın. Sona qədər izləyin ki, haqqında sizə məlumatlarımı verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram ki, evin qiymətinin sonunda deyirəm ki, evin haqqında bütün məlumatlarınız olsun. Yəni, evə baxanda, həyətinə baxanda, yəni, evin qiyməti də bəlli olur. Yəni, evlər də çox, yəni biz çəkdiyimiz evlərin çoxu da adətən bəzən şəxsi evlər olur, hörmətli izləyicilər. Çalışırıq ki, bizə nə var, ətraflı məlumatları sizə verək. Gördüyünüz kimi bura, həyətiyanın sahəsidir, həyətində bağı, baxçası, yaşıllıqları var, qızıl gül gülləridir. Gördüyünüz kimi, bura həyətiyanın sahəsidir, 6 sotun içində inşa olunub. Evin ölçüsü 14-ün 12-ə, əlavə də yenə 24 kvadratlıq bapı ilə bir şey artırılıb. Yəni, ev çox, həqiqətən çox geniş otaqlı evdir. İndi çəkişdə, tədqiqatda sizə göstərəcəm. Burada giriş darvazasıdır. Həyəti demək olar, çox rahat. Həyətə bir pəncərə baxmır. Gördüyünüz kimi, bax, burada həyətiyanın sahəsində heç bir pəncərə həyətə baxmır. Evin də xarici görünüşündən bəllidir ki, ev çox geniş otaqlı evdir. Keçən indi evin içi ilə tanış olaq, hörmətli izləyicilər. Buradan qalxırıq yuxarı. Ev də qoşadaşdan inşa olunub kurqaboy. Buradan daxil oluruq evin içinə. Girən kimi burada, sağ tərəfdə burada bir böyük bir 25 kvadrata yaxın bir mətbəxtdir. Gördünüz ki, mətbəx çox geniş. Ətraflı çəkirəm. Bax, buradan giriş səsi də var, gördünüz kimi. Bax, buradan bir dədə qapı buradan var, otaqlara keçmək üçün. Buradan əlavədə bir qapı var. Buranı bağlayıb, oradan da istifadə eləmək olar. Keçəyim buradan bir böyük bir zala daxil oluruq bura. Təxmini haradasa bir 50 kvadrata yaxın bir, 50 kvadrat rahat burada bir qonaq otağıdır. Çox geniş. Evin təmiri də qaydasında normal. Yəni, evin sadə, gözəl bir təmir evdir. Heç bir problemi yoxdur. Yenə qeyd edirəm, kurqabı qoşadaşdan inşa olunub. Bax, 50 kvadrat rahat buranın qonaq otağıdır. Ev həqiqətən çox genişdir. Birinci bu sanüzərlərində tanışıram. Bax, buradan keçirik. Yenə də mətbəxə də buradan daxil olmaq olur. Bayaqlar göstərdiyim qapıdır. Burada sol tərəfdə sanüzərdir. Bax, burada geniş bir sanüzərdir. Ətrafına səkirəm. Diqqətlə baxın. Buranın da təmiri qaydasında geniş bir sanüzərdir. Burada hörmətli izləyicilər qladovkasıdır. Artıq əşyaları bura yığmaqsın. Burada belə qladovka var. Keçən indi otaqlarla tanış olağın, hörmətli izləyicilər. Buradan keçirik, yenə də böyük bir geniş, geniş yataq otağıdır. Burada təxmini bir 25 kvadratlıq böyük bir yataq otağıdır. Baxın, çox geniş yataq otağıdır. Bu bir zal, bir yenə otağı çəkdi. Bu üçüncü otağıdır, hörmətli izləyicilər. Burada paşdı, demək olar, burada 24 kvadratlıqdır. Gördüyünüz kimi, geniş 25 kvadratlı bu da yataq otağıdır. Yenə də burada, yenə də bir eyni demək olar, böyük kvadratlı otaqlardır. 25 kvadratlı bir yataq otağıdır. Geniş yataq otaqları var. Pəncərələri açıq. Gördüyünüz kimi, havalanmaya uyğun bir böyük bir otaqları var. Sonda da bura uşaq otağıdır, hörmətli izləyicilər. Gördüyünüz kimi, böyük, yəni burada haradasa təxmini 15 kvadratı yaxın. 15 kvadrat bəlkə rahat uşaq otağıdır. Hörmətli izləyicilər, gördünüz kimi burada nə var? Ətraflı hamısını sizə təqdimatda çəkdim, göstərdim. Hamısını dəqiq sizə məlumatları verdim. YouTube-da Ses Al Əmlak kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz. Orada istədiyiniz qiyməti evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb. Kodları götürmək yaddan çıxmasın, hörmətli izləyicilər. Kimlərsə evlərini satmaq istəyirsə 055-389-38-08 nömrəsi ilə əlaqə saxlayın. Evlərini satılmağına köməkliyi göstərə bilərik. Əlavə də Instagram səhifəmiz Sesal Alxət Əmlak, bir də TikTok səhifəmiz Sesal Alxət Əmlak 1.1 səhifəsində evlərimizi takib edə bilərsiniz.
Orada da evlər reklam edirik, hörmətli izləyicilər. Bu evin stat qiyməti 6 sotun içində 5 otaqlı 165 min manat stat qiymətdir. Real arzı olsa indirim olmağına olacaq, birbaşa sahibinə görüşəcəksiniz. Evin qiymətində sahibi ilə danışacaqsınız, hörmətli izləyicilər. Ətraflı məlumat sizə verdim. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin, kim asa Allah xeyrim versin. Amin.